Kişilər bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlamağa bir qara paltarlı gözəl bir qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq? Yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrin üstə qurcalanıb deyəcəksən: İlahi, illər boyu ağlatdığım bu qadın görən necə saxlayıbdı bu qədər göz yaşını? Bir kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm, indi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Kiri, kiri qara paltarlı qadın, bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsdi bastım bağrına, bütün mənə ağlayanlar kiridi, sən də kiri. Qəbrim damır, ağlama.